Rusiyanın paytaxtı Moskvada iyunun 9-dandan özünü təcrid etmə rejimi, gediş-gəliş cədvəli və icazə ilə hərəkət etmək ləğv ediləcək. Bigazın MG RU-ya istinadən verdiyi xəbərə görə paytaxt kafələrinin 16-sında açılacaq. Daha öncə Rusiya Federasiyasının baş naziri Mikhail Mishustin Rusiyanın tədricən turizm mövsümünün açılışına hazırlaşdığı bildirilib. İyuly ayının birindən bu ölkənin bir çox regionlarında sanatoriyalar öz fəaliyyətini bərpa edəcək.